Bugün Binəqədi rayonu Ziya Bünyadov prospektində inşaat materialları bazarında yangın olub. Hadisə ilə bağlı Respublika Təcili və Təxirə Salınmaz Tibbi Yardım Mərkəzi də məlumat yayıb. Təbibdən bildirilib ki, səhər saat 05:55 radələrində Bakı şəhəri Binəqədi rayonu Ziya Bünyadov prospekti Dərnəgül Taxta Bazarının ərazisində yangın hadisəsi ilə bağlı çağırış olub. Qeyd olunub ki, hadisə yerinə 2 təcili tibbi yardım briqadası cəlb olunub. Yangın nəticəsində bir şəxsin həkimə qədər ölümü qeydə alınıb. Xəsarət alan yoxdur. Əlavə məlumat veriləcək.